Hər vaxtınız xeyirli olsun. Qafqazlardan nəsən yerlər proqramının izləyiciləri, sizləri Qubadan salamlayıram. Yolumuzsa Qubanın Xnalıq kəndinədir. Bax, o qayaların o üzünə söylədim ki, Xınalıq kəndi qayaların o üzündə yerləşir. Amma gördüyünüz kimi hələ ki nə yolumuz bitməyib, nə də ki ə, qayalar bitmir. Bu qayalar elə yollara, təbiətə bir gözəllik verir öz möhtəşəmliyi ilə. Çox sıldırım qayalardır. Adətən biz meşələrə, ormanlara baxmaqdan doymuruq. Amma inanın ki mən bu qayalara baxmaqdan doymuram. Siz də baxın, siz də zövq alın. Yolumuzsa davam edir. Dağlarına düşən şəhər kəllər... kə sözün bitdiyi yer. Bir tərəfdə gördüyünüz kimi qarlı dağlar, o belisi günəşli yamaçda isə Qəleyxudat kəndi. Hey Sənin günə məhəbbətin tükənməzdir. Sədaqətin eyvətə Yox, bura hələ xinalıq deyil. Yolumuz Cek kəndindən keçdiyi üçün Cek kəndində bax o qayaların üzərindəki evlər diqqətimi çəkdi. Ona görə arabanı durdurub bu evləri sizə də göstərmək istədim. Baxıram hər tərəfə, elə bil kənddə də heç kimsə yaşamır, hər tərəf bomboşdur. Gedim görüm bəlkə kiməsə rast gələ bildim. Bir qız bizi görüb dayanmışdı, deyəsən. Niyə? Sən niyə görə dayanmısan bizi görüb yoluna getmirsən? Salam. Adın nədir sənin? Elnar, hara gedirsən? Niyə dayanmısan burda? Hara gedirsən? Keyizlər böylə görürsüz ki, e, utandığından heç bir şey söyləmir. Əlindəki nədir? Kim toxudu bunları? Toxunma bacı, hara aparırsan bəs bunları sən? Qaçma, niyə qaçırsan? Qaçma görüm. Bunları hara aparırsan? Baxın, necə gözəldilər. Necə əşvar bacının? 12. Bəs sənin? Bax. <laughs> 9, sən də toxuya bilirsən? <laughs> Yo? Vəs istəninə sancaq taxmısan? Nə qədər gözəl əl işi, bismillah. Nə qədər? Hara aparırsan qızım sən bunları? Satma. Satmağa. Satmağa aparırsan, neçə satırsan? 6 manat. 6 manata satır. Çox ucuz, çox ucuz. Əl işi, göz nuru. Çox gözəl. Hə, biz bunları səndən alarıq olar? Olar, söylədi. Alaq, yaxşı. Sen de yoluna devam ele. Şimdi ben sana pulunu vereceğim. Yaxşı. Ne kadar da güzeldir. Rengi saf ve güzel. Gözlere bak şeffaf. Ama <laughs> Nəhayət ki, gəlib çatdıq. Azərbaycanın yüksək zirvələrindən birində, 2350 metrdən səviyyəsindən hündürlükdə yerləşən 5 min il yaşı olan Xnalıq kəndinə. Yerli dildə Kətiş adlanan Xnalıq kəndi Azərbaycanın Quba rayonu ərazisində, Şahdağğın yaxınlığında dağlar ilə əhatə olunmuş bir ərazidə, Baş Qafqaz və Yan silsilələri arasındakı çökəklikdə yerləşir. Qafqaz Albaniyasının qədim tayfalarından olub 5 min illik tarixə malik Xnalıqlılar özlərini Nuh peyğəmbərin nəslindən sayırlar. Onların fikrincə Nuh peyğəmbərin tufanı zamanı Keçişkənd keçid dağlarında yerləşirdi. Burada baş verən zəlzələdə əhalinin çox hissəsi həlak olmuş. Sağ qalanlar çaya keçərək kiçik bir təpəyə qalxıb orada məskunlaşmışlar. Qədim Yunan alimi Strabon özünün 17 ciltlik coğrafiya əsərində Qafqaz Albaniyasında 26 alban tayfasının yaşamasından. Bu tayfaların da öz dillərində danışmasını qeyd edir. Həmin 26 tayfadan biri Xınallıqlardır ki, o zamandan buguna kimi öz dilini qoruyub saxlamışdır. Xınallıqlar bu dili Kətiş dili adlandırırlar və yer üzündə yalnız onlar bu dildə danışırlar. 8-ci-9-cu əsrlərdə Əbu Müslim adlı şəxs Xinalıqda İslam dinini yayımağa başlayır. Və bu məqsədlə də bir məscid tikdirir. Bu gün də fəaliyyət göstərən Cümə məscidinə cemaət Əbu Müslim adı verir. Minarəsi olmayan bu məscidin girişində sağ tərəfdə iki müxtəlif daş üzərində runa yazıları həkk olunmuşdur. Yazıların təxmini mənası günəşin doğması və yeni tarixin başlanması deməkdir. Məscidin tikildiyi yerdən baxanda xinalıq hər tərəfdən ovuc içkimi görünür. Əşhaduəlləh. Kəndin içi ilə gedirəm. Maraqlı nə olsa inanın ki, hamısını çəkib sizlərə göstərəcəyəm. Artıq mənə maraqlı gələn burada bir bacı var. İstəyirəm ilkin onu göstərsin sizə. Çox maraqlıdır. Və həm də maraqlı olan odur ki, bu qapı niyə görə belədir? Bura necə girirlər? Görəsən nədir? Amma kimsənin olduğu burada yox, ona görə deyəsən sizə məlumat verə bilməyəcəm nədir bura. Bəlkə də o birisi tərəfdəndir qapısı evin. O birisi tərəfdəndir. Hə, burada uşaqlar var. Bir buraya yen görüm. Gəl görüm buraya. Hə, gəl görüm bura. Adın nədir? Sənin Pərviz. Necəsiniz var? Nə sensən ilə bu ikinizin də onu, 6-cı sinifdə oxuyursunuz. 6-cı. 1-ci sinifdəm oxuyursuz. Hə. Afərin. Necə yaşayırsınız bu kənddə? Soyuqdur bura çox. Qışda çox soyuq, yayda isə mülayim havalar ki. Hə. Qışda yəni ki bir az çətin olur sizə. Hə. Ə, mənə deyim görüm bu qapı niyə belə belədir? Bilirsiz siz? Keçmişdə bu qapı, e, məsəl üçün, keçmişdə ata-anası Qubağa gedən uşaqlar evdə qalır, tək. Ona görə qoşularının evinə rahat keçmək üçün daha tək qalandı. Nə qədər gözəl ağıllı düşünülmüş bir şey idi. Ancaq buradan yəni kiçik yaşlı uşaqlar keçə bilirdilər. Eləmi? Ona görə də bu qapı belə ın, aşağıdır. Nə gözəl ki, cücuqların da buna məlumatı var. Çox təşəkkür eləyirəm sizə məlumat verdiyinizə görə bizə. E, bəlkə elə bizlə gedəsiz, daha nələr var, bizə məlumat verəsiz, bələdçimiz olasız. Gedək. Necə oxuyursuz məktəbdə? Yaxşı. Yaxşı. E, i̇ndi mənə deyin görüm o evin qapısı o tərəfdən də, eləmi? Hə. Yəni o tərəfə fırlansaq, gedib o evi görə bilərik. Amma burdan çox yol var. E, biz daha maraqlı şeyləri sizə göstərəcəyik. E, yəni ki, zamanımız qalsa mütləq dönüb o evi də sizlərə çəkib göstərəcəyəm, söz verirəm bu bizə. Amma zamanımız olmasa, görək bizləri bağışlayasınız. Mənə məscidin yolunu göstərərsiniz? Bu tərəfdən gedək. Oradan gedəcəyik, bizi orada əsl bələdçimiz gözləyir. Ora qədər gedək. Hı. Oradan siz evə gedərsiz. Olarmı? Olar. Gedək. Biz çatdıq məscidə. Buradadır mı məscid? Naqərbə məscididir. Çox maraqlı məsciddir. Gedək. Lailaha illallah. Beləcimiz də bizi burada gözləyir. Salaməleykum. Mən Nailə. Bəhmanbəy, necəsiniz? Bu məscid tikildiyi gündən belədir, ya dəyişilib bura. Yəni bu illərdə Qazanlı vəziyyətli idi məscidimiz. Keçən ildən Mələz və Durzuman tərəfindən bərpaoğrulur. Yəni bu dirəklər sonradan qoyulmuş dirəklərdir? Direklər, bəli, burada sonradan qoyulan dirəklər də var, özün, yəni qaldığı salamat dirəklər də var ki, onlarda istifadə olunur. Məscidin forması belə olub restorasiya olunub. Nə təhər var, o eləcək. O cür restorasiya olunub. 12-ci əsrə aid məscid. 12-ci əsrə aid olan dirək hansıdır burada? Məsəl üçün bax bu dirək. Bax bu dirək. İlk vaxtı tikiləndən qoyulan dirəkdir. Hə, sadəcə restorasiya olunub. 12-ci əsrdən bu əsərə qədər çox gözəl qalıb amma. Bəni, Nə ağacından imiş görəsən bu? Palıd deyirlər. Palıd ağacı. Deyirlər palıddır. İçəri keçmək olar, bəni, amma restorasiya gedir burda. Məni bir şeydən maraqlandırır Bəhmanbəy. Niyə görə məscidin minarəsi yoxdur? Bizdə yəni bu mühitə görə o saxlamaq olmur, yəni suyun əvvəldə o material olmayıb ki, o minarə kimi. Yəni bizdə daşdır, torpaqdır o minarəni tikilməsi üçün. Pərəqət elə o gün də ikidir. Şərait olmuyor, ona görə burda su ümumiyyətlə demək olar ki, çox çətindir. Bəli, su da çətindir. Ancaq bulaqdan. Ancaq bulaqdan. Və 12-ci əsrdən də burda e, İslam dini yayılmağa Bə. başlamır. 12-ci əsra qədər əsrə qədər atəşpərəstlər olub, atəşə o da istəyə şey ediblər. Yəni o, o, o da, o da istəyə şey ediblər. Hə. Ə, mən az da olsa içəriyə keçib baxmaq istəyirəm. Görün burda nələr baş verir. Nə qədər maraqlıdır, nə qədər gözəldir. Hə. Nə qədər gözəl ab havası var buranın. Dirəklər üzərində vura da. Taxta dirəklər. Bu qoya. Sütunların üstündə çox gözəl əl işləri var, bəzəklər. Bu da o dövrə aiddir. Aid olan nə fərqdir ki, dirəklərin üzərində bu naqışlar olubsa, pul restorasiya dövründə də bu naqışlar yəni götürülür tezə trəylərin üzərinə qoyulur. Yenilik edilmədən gözəlliyi də ondadır. Sadəcə chilçıraqlar burda yenidir. <Sessizlik> Əminəm ki, Xınallıq kəndinin əhli böyük səbrisliliklə gözləyir ki, məscid restorasiya olunsun və bura namaza gəlsinlər. İnşallah. maraqlı görüntü dikkatimi çekti, ona göre burada dayandım. Ee, İsterim siz de görəsiniz. Hem de neye göre bu kent mənə, e, evleri, hasarları maraqlı maraklı gelir. Çünkü buradaki evler ve hasarlar gördüğünüz kimi çay daşından Ona göre farklı görsenir, maraklı görsenir. Yoluma devam. Çok yüksek olduğu için gitmek çok zor. Mənim üçün o qədər zor olmasa da, kameraman üçün çox zor. Əslində burada dayanan xanımlara müraciət eləmək istəyirdim, amma nədənsə bizi görüb içəriyə girdilər. Qadınlardan biri var, yaxınlaşacağam ona. Yaxınlaşma, heç nə danışmayacağam dedi. Nədən danışmayacaqsınız? Yəni qonağı belə qarşılayırlar, gəlmə deyirlər. Salam məleyikim. Necəsiniz? Yer. Hoş gününüzə gəlmişik. Sizin evinizmi bu? Hə, nə gözəl eviniz var. Neçəncə ildə tikildi? Ne, Bağlım, sizə niyə varmırsız belə gözəl qaradı? Neçəncə ildə tikildi ne, bu? Mənim də cincdilibsə. Belə fikirdə mən qədim evdir, yəni. Hə, neçə yaşı olduğunu bilmirsiniz. Sizin neçə yaşınız var bəs? Mənim 47 yaşım. Ailəcə burada yaşayırsınız? Kimlə yaşayırsınız? Neçə uşağınız var? Bir uşağım var. Aytdadaşınız var? Nə ilə məşğulsunuz? Başqa nə ilə belə iş görürsüz? Pindən. Cəhrə darağana, itnən. Cəhrə darağınız var? Bizə də göstərin, nə olur? Bağlı yerdə də şey yerdə. Niyə göstərmək istəmir bizə, bilmirəm. Bağlı yeri açmaq olmaz mı? Nə yaşmandanız, nənələr deyib ki, yad adamlar gələndə yaşmamaq lazımdır, <laughs> eləmi? <değilə> Görürsüz. <laughs> Görürsüz. Yaxşı, yaşmanın danışın o zaman məndən. Amma <laughs> mən digər üç qadın. Özüləndə deyir, çəkilməyəcəm, deyir. O zaman Xanımlar incitməyə, xanımları incitmək olmaz axı. Çox istəyərdim ki, cəhrə darağınızı görək. Göstərmək istəmirsiniz. Yox, yox, olsun. Sizi gördük yetər. Sağ olun. Bax, nəyə görə burada dayandım? İndi sizə deyəcəm. Bura çox dağlıq yer olduğu üçün, çox yüksəklikdə yerləşdiyi üçün bura hələ e, təbii doğal qaz gəlib çıxmayıb. E, yəqin ki, gələcəkdə mütləq burada da təbii qaz olacaq, amma bugünkü günə qədər yoxdur və insanlar burada yaşayan xnalıqlar evlərini bax görürsünüz, e, mal peynindən beləcə kərpiç kimi doğrayırlar onu, ayda qurudurlar, quruyandan sonra yandırırlar, onun istiliyinə qızınırlar amma odunla da qızınmaq olar. Bu ətrafda görürsüz meşəlik olmadığına görə odun gətirmək də biraz çor. Düzdür, evlərdə odun da yandırırlar, amma başqa yerdən gətirirlər. Qubadan gətirirlər, başqa kəndlərdən buraya odun gətirib evlərini qızdırmağa çalışırlar. Müzik ində kənd əhli burda hər zaman çox çətin şəraitdə yaşamışdır. Çətinlik isə ondan ibarətdir ki, burda doğal qaz gəlmədiyi kimi e, su da buraya gətirmək çox çətin olub. Bax gördüyünüz o mağara kameramanım indi sizə göstərəcək 40 Abdul mağarası adlanır. Kənd sakinlərindən Əbdül adlı birisi 40 qoyun götürüb o mağaraya gedir və 40 gün hər gün bir qoyunu Qurban Kəsib Allah'a dua edir ki, kəndə su gəlsin. Bax gördüyünüz o cığırın başında 40 gündən sonra, tam 40 günün ə, tamamında bir bulaq qaynayır və kəndəhli də yığışıb saxsı borularla kəndə bulaq çəkir. Bu gündə kəndəhli ostan istifadə edir. Müzik Çox qəribədir. Burada görəsən niyə qapı qoyublar? Keçiddir deyə yəqin ki, bağlıdır. Məndə bağlayım. Yolumuz sakən sakini Hacıbalanın ev muzeyinədir. Deyirlər ki, Hacıbala qədim əşyaları toplamağa başlayıb və kənd sakinlərində bunu bildikdən sonra özlərində olan qədim əşyaları Hacıbalaya hədiyyə etmişlər. O da bu əşyaları toplayıb ev muzeyə açmışdır. İndi birlikdə gedib görəcəyik ev muzeyini, amma ora gedənə qədər bayaq sizə söz vermişdim ki, yuxarıdan bacası olan evi sizlərə göstərim. Bax, o ev bu evdir. Biz gəlib nəhayət ki, ora çatdıq, amma evin qapısı bağlıdır. Qapısında qıfıl var. Çox maraqlı olardı görəsən evin içi necədir. Amma neyinə ne, qapısında qıfıl var. Deyirlər ki, burada yaşayan sakinlərin çoxu kənddən köçüb ətraf rayonlarda yaşayırlar. Bəzilərinin hətta xarici ölkələrə getdiyini də bələdçimiz bizə söylədi. Hı -hı. gəlib çatdım. Bax bunlardan bildim ki bura muzey idi. Təbii ki muzeyin qapısını döyməzlər. Qapı hər zaman hər kəsin üzünə açıqdır. Mən də Elona görə içəri girirəm. Kiçik ev muzeyidir bura. Şəxsi kolleksiyadan ibarət. Xatırladım ki salam məlikəm. Hacbalıb əhsizsiz. Qışqəninizə gələyəm. Müzeeyinizin sorağı ilə gəlmişik. Buyurun, baxa bilərsiniz. Müze yox, şəxsi kolleksiya, yəni xalqın əmlakıdır, yığıb saxlamışam. Xalqındır mənim deyil. Evimdədir. Həcmlən, bəs necə oldu ki, bu kolleksiyanı yığmağa qərar verdiniz? Necə düşündünüz? Ona görə ki, mən bu burada olan əşyalar çoxsu itibatıb çıxıb gedirdi. Kimlər isə alıb apardılar pulu, nəzəri, bəzən bəzərlə yazmaları. Gördüm ki, bunlar bir vaxt gələcək heç olmayacaq. Mən də yığıb saxladım. Çoxsu evdə olan əmlakdır. Bu kitablar şəxsən mənim nəsillə məhdud şeylərdir. Vaxtıcaq oxuyan olublar. Onlardan qalandır. O repressiyə düşəndə divara hödürdülər. Sonradan çıxarmışıq onu. Muzeyə giriş pulludur? Yox, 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 bu muzey deyil. Kim isəsə gəlib baxa bilər. Bu puldur. Yəni turistlər kəndə gələn, gələn. Kəndə pulsuzdu, pulsuzdu. Hə, ona bir problem yoxdur. Çünki bunu mən öz xalqım deyir, pula satmaq, pul qazanmaq xətirinə yox. Bunu təbliğ eləmək üçün bizdə də belə şeylər olub. Gəl belə xalsevdə desinlər ki, Biz öz nədəniyyətimizi qoruyub saxlamağa qadirik. Çox gözəl təbliğətdir. Kəndin öz muzeyi var. Orada biraz böyük olan məşəhət əhlatlərinin, şey, başqa-başqa şeylər də orada qoyublar. İncə səhər taxta nümunələri, qədim pərdələri, pərdələrin bəzəyinə, belə şeylər var, qədimlən qalan ular var. Yəni ola bu ev şəraitində burada yerləşdirmək mümkün deyil də. De. Ora aparmışlar və ya xod başqa yerdə qoymuşlar ki, lazım olanda çıxarıb göstərmə varımız deyir. Burada e, gözəl küplər də var. Xahiş edirəm kameraman yoldaşım İlkin göstərsin. Çox maraqlı küplərdir. Bu küp saxtı küp mü? Neçəncə əsradır bu? Bu məlum deyil bilmərəm. O, o, o vaxt ikən tapılıb torpaqda basdırmışdılar onu. Qaz yanda çıxıb torpağının içindən. Burada məncə yağ saxlayıblar, bal saxlayıblar o vaxtı. Neft üçün istifadə ediblər. Neft çıxdıqdan sonra qara neft. O çıxıb salamat. Yəni bilir. neft belə saxlayıblar deyir. Neft saxlayıblar orada. M -m. Əsas bu yağı üçün istifadə olunur çünki görünür ki, bütün yağlıdır o. Yağlıdır. Qalanlar görə rəngi başqadır. Yağ dəyməyib bunlara. Bu yağlıdır. Bu yağ küpəsidir. O birlər su üçün istifadə olunan, başqa-başqa indi ərzaq üçün istifadə olunan küplərdir. Hacibəlı bey, bax burada diqqətini bir dənə də rus dilində yazılmış diplom çəkir. Nə diplomdur bu? Bu diplom 1958-ci ildə Qınalıq kəndinə verilən Dimitrov Sovqoldan Qalmaq filərlər sərgisində Moskvada verilib. 2-ci səviyyə qazanıb, həmin diplomu saxlamaşıb. Hacıbala müəllim, e, məlumatlarıma görə Quba soyqırımı zamanı Nuri paşa e, Qubaya gələndə bir gecədə Xinalıqda qalıb. Bəli. Kənddə kimin evində qalıb bəs o? Kənd kənddə gəlib Beycan kişinin evində qalıb o bir gecə. Gəlib gələndə burada elə biliblər ki, bu kənd başqa xristian kənddir. Gəlib görüblər ki, Duzşəradan qarşıb görən isəlmandır və gecə qonaq qalıb orada. Hə, indi o evi bizə göstərə bilərsiniz bəli, siz. Əmin evində də danışmaq lazımdadır bəli. Nə gözəl. Biz o evə də baxarıq, amma o evə baxmazdan öncə gördüyüm bir neçə otağınız var. Olarmı ki biz göstərək ki, xınalıqda necə yaşayırlar insanlar? Onlar izin verirsiniz bizə? Sevgili seyircilər birlikdə izləyək. Gördüyünüz bu evdə 1918-ci il Nuru Paşa Erməni müsəlman səfərlə gəlib bu evdə qonaq qalmışdı. O gündən də cəmaatın xatirindədir ki, bu ev Nuru Paşa olan qonaq olan evdir. Çox gözəldir. Elə bura da bir muzeydir də. Gələn hər insan bilir ki, Nuri Paşa soyqırım zamanı e, xilas etməyə gələndə ermənilərdən Quballıları bu evdə gecəliyib. Bəli, bəli. 7-ci ildə Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənabları Xnalığa gəlib onun tarixi unikallığını gördükdən sonra elə həmin ildə onun sərəncamı ilə Xnalıq Dövlət Tarix Memarlıq və Etnoqrafiya Qoruğu adını almışdır və ən maraqlı faktı da deyim ki, 2012-ci ildən artıq buraya gələn turistlər pullu olaraq kəndə girə bilirlər və giriş də 2 manatdır. Azərbaycan manatı. Bizə ayrılan vaxt burda başa çatdığı üçün sağollaşmaq məcburiyyətindeyim. Amma xınallıqda sizlərlə daha bir görüşümüz olacaq. Ona görə də gələn həftənin eyni günündə, eyni saatında bizləri izləməyi unutmayın. Sağ olun. Gələn görüşədək.